Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gedəbəy rayonunda 50 yaşlı kişi ilə 17 yaşlı kızın nişanlanması müzakirələrə səbəb olub. Baku Veys haber verir ki, sözü gedən xanım ATV'de yayımlanan Bizim Ləsən programına canlı bağlanarak Əlfağaş Şəkərbəyli ilə öz istəyi ilə nişanlandığını bildirib. Bundan sonra studiyaya məlumat daxil olub. Aparıcı Zarif Axşəliyev 50 yaşlı kişinin oğlunun tanınmış aktör olduğunu açıqlayıb. Zar oğlanın adını deməsə də onun məşhur seriallardan birinə çəkildiyini deyib.